Çimeli mövsümü yaxınlaşır. Artıq hətta demək olar çimeli üstdən sayı artır, biz görürük. Rəsmi açılış bir neçə gündən sonra baş tutacaq. İndi nələri nəzərə almalıyıq, nələri mütləq bilməliyik təhlükəsizliyimizlə bağlı, enerji istirahətimizin daha da yaxşı keçməsi ilə bağlı. Qonaqlarımızla danışaq. Kimdir onlar? Bəli, kiçik həcimli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin baş məsləhətçisi Müvəssil Allahverdiyev, Bakı Dalğıc Axtarış Qrupunun rəisi Elvin Mirzəyev və dalğıc Asiq Quliyev Emil Məmmədov. Hoş gelmişsiniz. Basım Hanım, hoş gördük. Hoş gördük. Ümid edirəm, yaxşısınız. Sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun. Oradan da bu vacib mövzudur. Əlbəttə, hamı istəyir ki, istirahat eləsin, yaxşı istirahat eləsin. Amma davranış qaydalarının vacibliyi də çox əsas şərtlərdən biridir. İnsanlar nə cür davranmalıdırlar? İlk nəzərə almalı olan məsələlər nələrdən ibarət? Çox sağ olun, təşəkkür edirəm. Minnətdar bizim bu aktual mövzuna qədər dəvət eləmişsiniz. Əlbəttə, dənizə gedərkən davranış qaydalarına əsasən diqqət eləmək lazımdır. Mən istərdim ilk olaraq bizim xidmət haqqında sizə qısa məlumat verim. Bizim xidmət kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidməti ölkə üzrə fəaliyyət göstərir. Ölkə üzrə 44 struktur bölmədən ibarətdir. Onun 24-ü Bakı Abşeron arasında yerləşir. Bizim xilas edicilərimiz səhər saat 9-dan axşam saat 8-əcən vətəndaşların keçiyində də fasiləsiz. Biz də xidmət olaraq çalışırıq insanları nəzarət etdiyimiz ərazilərə üst tutaq. Həmin bu 24 struktur bölmədə əsasən də Bakı Abşeron ərazisində vətəndaşların kütləvi şəkildə istifadə etdiyi ərazilərə biz fəaliyyət göstəririk. Qeyd etdiyim kimi, biz mövsüm sabah yox birisi gündə, ayın 15-dən müvafiq icra hakimiyyət orqanının sərəncamı ilə start veriləcək. Ancaq buna baxmayaraq biz xidmət olaraq artıq aprel ayından çiməli mövsümlə hazırlıqlara start vermişik. Belə ki, nəzarətdə olan və nəzarətdə olmayan çiməliklərdə realizasiya orqanlarının nümayəndələrinin iştirakı ilə bizim xidmətin müvafiq şöbələrinin iştirakı ilə monitorinqlə keçirmişik. Ərazidə olan təhlükəli yerlər müəyyənləşdirib öncədən. Monitorinqlərin nəticəsi olaraq rayon icra hakimiyyətlərinin iştirakı ilə müşavirələr keçirmişik. Hansı ki, həmin müşavirələrdə biz gördüyümüz həmin monitorinqdə çatışmamazlıqları onların diqqətini çatdırmışıq. Həm orada çimərlik operatorlar iştirak ediblər, təhlükəli yerlər müəyyənləşdirilir və mövsüm başlamamışdan da... Nişanlar varmı orada indidən? Hal-hazırda vurulma ərəfəsindədir. Ayın 15-dən tam olaraq tamamlanacaq. Biz həmin müşavirələrdə yerli icra hakimiyyəti orqanlarına və çimərlik operatorlarına, hansı ki, bizlə bərabər orada xidmət, yəni onlar da İsmail Yaşı abiyyət kimi həm xidmət görsədirlər. Onlar bildirmişdir ki, ərazinizdə hər hansı bir təhlükə var və yaxud da ki, problemlər var. Mövsüm başlayana qədər bu problemləri aradan götürün ki, vətəndaş artıq istirahətə gəldikdə hər hansı bir təhlükə ilə üzvləşməsinlər. Biz xidmət olaraq nəzarət etdiyimiz ərazilərdə may ayından artıq başlayaraq sualtı baxışlar keçirmişik, dalğızlar vasitəsilə. Orada olan maniyələr var, daş kəsə, digər maniyələr var ki, biz onları oradan kənarlaşdırmışıq. Ərazini, belə deyək, suda çəpərləmə yerlərini müəyyənləşdirmişik. Artıq ayın 15-dən bu işlər də bitəcək. Sizin nəzarətinizdə olan ərazilər o icazə verilən ərazilərdir? Bəli, dövlət tərəfindən rəsmi qaydada təsdiq olunmuş çimərliklərdir ki, yəni biz həmin Fövqəladə Hallar Nazirliyi, həmin ərazidə, dediyim kimi saat 9-dan axşam saat 8-əcən bizim xilas edicimiz həmin ərazidə fəaliyyət göstərir. Amma belə deyim, çimərlik operatorların nəzarətində olan ərazilər ki var, yəni ora sahibkarlar nəzarət edilir, orada artıq məsuliyyət çimərlik operatorlarının üzərindədir. Onlar da necə biz Fövqəladə Hallar Nazirliyi olaraq vətəndaşların keşiyində öz nəzarət etdiyimiz ərazilərdə eyni qaydada onlar da həm maarifləndirici lövhələr vasitəsilə, həm digər vasitələrdən istifadə edərək insanları maarifləndirməlidir və ərazidə təhlükəsi tədbirləri görmək məsələdir. Ümid edirik ki, bunları nəzərə alacaqlar mütləq onlarda. Rübək, xoş gəldik, sizə salamlayırıq. Dalğıcların rolu barəsində danışaq, bu sahədə işlər necədir? Bizim fəaliyyətimiz dalğıc axtarış işlərini həyata keçirməkdir. Yəni, insan həyatını itirir və onun tapılması çətinləşirsə, dərhal adət üzrə məruz olunub, hadisə yerinə bir çıxış edirik və zərər çəkəni tapıb təhvil verməyənə qədər biz axtarışlara davam edirik. Bu kimi hallar olarkən, yəni orada sizin nümayəndələriniz orada iştirak edirlər. İndi siz gətirmişsiniz bura əşyalarınızı, buna maraqdır. Bunu elə biz hal-hazırda öz gözlərimizlə belə bir canlandırmağa çalışaq ki, bax, dalğıcılar bunu geyinirlər, düzdür mü? Bəli, bəli, dalğıc avadanlıqlardır, tam komplekt, bəli. Bunu, baxın buna. Bu xilas edicilidir. Bəli, bəli, əlbəttə bu. Özümü bir sanki dalğıc kimi hiss etməyə çalışırım. Bu xilas edici jiletidir. Necə? Xilas edicilərin jiletidir bu. Bu xilas edicilərin jiletidir. Bəli. Yəni bunu geyinirlər ki, nə qədər dərinə gedirsənsə get,
Həm batmayacaqsın, həm də ki, xilas etmək üçün insan... Bu, eyni zamanda biz qayıqdan istifadəndə mütləq şəkildə həm xilas edici, həm də zərər çəkən jilet giyinməlidir, xilas edici. İstənilən halda giyinməlidir, bəli. Bu kifayətdir, sonra bu demək həmin o suyun altını qarışdırmanız lazım. Dalış. Və bu da dalış nəfəs borusudur. Nəfəs borusu. Necələrə də istəyirsən, tax. Bu, təxminən bir 50 cm-dir, yəni bu qədər dərinlikdə axtarışlar. Bəli, bəli. Əgər insanı xilas etməkdirsə, o suyun üzünə daha yaxın ola bilir və onu oradan çıxartmamışsınız. Bu dalız afalanqdan düşəndə, yəni bu mütləq şəkildə olmalıdır, yəni hər hansısa bir problem yanında mütləq şəkildə bu dalız borcuna istifadə edilməlidir. Bu nədir, bu nə üçündür, baxın, siz kameraya doğru baxın ki, tamaşaçılarımız görə bilsin. Bu isə baş geyimidir, bəli, dalış ilə mələdir. Mən özümü xilas edici kimi hiss eləməyə çalışdım, amma bizim hazırda digər dalışlarımız var ki, onlar bunu daha ətraflı çatdıra bilər. Nəzrin, gəl onlara da yaxınlaşaq. Sonra xoş gördük. Sizin rolunuz nələrdən ibarətdir, buyurun. Mənim rolum, mən Bakı Dalğızataş Qrupunun dalğızı Qulyev Asif. Bizə, belə deyək də, işə gəlirik 9 tamamda, 24 saat ərzində biz xidmətdə oluruq. Hər hansı bir hadisə baş verdiyi də dərhal bizə məlumat gəlir, məlumat ötürülür, belə deyək. Bir dalğıc 24 saat? Bəli, növbədə oluruq, bəli. Tək dalğız deyil, yəni bir neçə dalğız olur. Məlumat ötürüləndən sonra biz hadisə yerinə gedirik. Hadisə yerində göstərilən ərazidə işlərimizi davam elətdiririk. Ərazi, necə deyək, bağlı işarətdə yaradılır, bağlı işarət yaradılır ki, bizə maniyə törədən bir şəxslər olmasın, çimərlikdə insanlar olmasınlar, bir az aralı olsunlar ki, biz işimizi rahat görə bilək. Amma bir məsələ də var, hesab edək ki, bax, məlumat hələ gəlməyib, amma ümumi bir nəzarət də var, yəni ki, nəzarət ki, birdən göründüsə belə bir, bu informasiyanı nə cür əldə eləmək olur? O informasiyanı biz onu, yəni biz görə bilmirik, biz belə deyək, bizim işimiz sırf axtarışlandır, bəli, bizə məlumat gəldisə, biz fərq eləmirik. Özünüz də onu bəzən görə bilirsiniz. Amma hər hansı bir hadisə baş verdikdə, hər hansı bir yerdə ölüm hadisəsi, boğulma hadisəsi baş verdikdə, bizdə 112 qaynar xətti var, yəni ki, məlumatınız var. 112 qaynar xəttinə aidiyyət üzrə məlumat verilir, onlar da dərhal bizim növbətçi sistəmimizə, xidmət növbətçisə məlumat verdikdə, biz də ən yaxın məntəqəmizi artıq həmin hadisə yerinə cəlb eləyirik. Həmin hadisə yerinə ən yaxın məntəqə hansı cəlb eləyirik, Bakı Dalğız Axtarış qrupu da ola bilər, digər bizim dalğız axtarış qruplarımız da var, yaxud məntəqələrimiz də var, onlardan istifadə edərək çalışırıq ki, hadisəni tez bir zamanda aradan qalırıq. Bu isə sizin həmin o balonda, suyun dalğız balonu. Bu geyimin, məncə, özünə məxsusiyyət həm də ondan ibarət, gəlir ki, suyun soyuqluq Nə qədər dərinə geçsəz də çıxarsaz da? Biz məsə, yəni bir saatə, elə qışda 40 dəqiqə, yarım saat 40 dəqiqə ərzində üşütmə verir yavaş-yavaş. Yarım saat ərzində. Hadisə elədir, baxır suyun dərəcəsi. Nə dərəcədə dərinliyə getmək imkanınız olur? Baxır hadisə harada olub, neçə metr dərinlikdə olub? 5 metr, 10 metr, 6 metr, kanal, göllər var ki, məsələn 10 metr, 15 metr dərinlikdə. Hətta o dərəcədə görə bilirsiniz. Bəli, bəli, problemsiz. Sizin fəaliyyətinizə biz az sonra keçərik, məncə bu da, belə sizə baxanda insan istəyir geçsin ki, məlikli istirahat edəsin bu mənada, amma indi isə qısa bir reklam fasiləmiz olacaq. Bəli, yenidən studiyamıza qayıdacaq. Əziz dostlar, gördüyünüz kimi, hələ də bu geyimdəyəm. Bu geyimin çox vacib bir missiyası var insanları xilas etmək dar məqamda. Kiməli mövzumdə danışırıq, nələrə diqqət etirməliyik, hansı davranış qaydalarına xüsusi vurğu etmək lazımdır. Qonalarımızla danışaq, söhbət edək. Biz axırıncı dəfə bu cənabla müsait qurmalıydıq. Bir daha xoş gördük. Mən belə hesab edirəm ki, adətən mən bu geyimdə olan fəşən əməkdaşını görə bilirəm o çimərlikdə, o hündürlükdə, düzdür, müşahidə nöqtəsindən baxırsınız və harada nəsə problem olduysa, dərhal görən kimi bir nöqtədə baxırsınız, ya çağırırsınız, xəbərdarlıq edirsiniz. Müşahidə qülləsindən xidmət aparılır dəniz çimərliyi ərazisinə, oradan baxılır, hər hansı bir hadisə baş verərsə, boğulan şəxs görürlərsə, dərhal bizə rabitə vasitəsilə məlumat verilir, biz dərhal hadisə yerinə xilas etmə bu ilə çıxırıq, jiletimiz əynimizdə, boğulan şəxsə yaxınlaşırıq, quyu atırıq ona qarşı. O tutandan sonra biz boğulan şəxsi üzə-üzə gətiririk sahilə tərəf. Sahilə tərəf gətirəndən sonra əməkdaşlarımızı bizə kömək edir, ilk yardım göstəririk, dərhal ağız cisimlərinə baxırıq, yəni yad cisimlərdən təmizlənilir, ondan sonra ilk yardım
Göstərə bilərsiniz. Bax, hansı əşyalardan, burada nələrdən istifadə olunur elə. Siz də bizə göstərin. Nələrdir bunlar? Bu? Bu xilas edici əynimizə pinigini, bəli. Bundan yedəkliyirlər, yəni zərərçəkəni sahilə doğru yedəkliyirlər. Yəni, üzürsüz, bu təxminən bu kəndir səhvətə məsələn 5 metrə əhatə edirlər və atırsınız və həmin şəxsindən tutur. Həmin şəxsindən sonra zərərçəkən, ondan sonra bunu sahilə doğru üzüb gətirir. Bəs bunlar nə üçündür? Bunlar da həmin təxminən həmin funksiyonu yedəkliyirlər. O qayıqda, yəni zərərçəkəni qayıq vasitəsindən yaxınlaşanda zərərçəkənə dairəni atırır, yəni bəli. Adətən belə filmlərdə də bunu görə bilirik, xilas edici üçün ilk növbədə bunu atırlar. Bunlar nə üçün? Dalğıc üzgəcələr. Bunlar dalğıc üzgəcələrdir. Bu nə ilə fərqlənir, yəni ki, bu nədə effektli ola bilir ki, dalğıc üzgəcələrinin? Eyni zamanda suda bunu xilas edicilər də istifadə edə bilir, yəni xilas edici komplektinə aiddir. Daha sürətlə mələk edir, daha çox sürətlə, yəni bəli. Sürəti artırmaq üçün. Bəli, bəli, maksimum sürətlə belə deyə, yəni xilas edici. Dərinliyə inmək üçün. Dərinliyə inmək üçün nəzər tutulub dalğıc komplektinə və eyni zamanda zərərçəkənə yaxınlaşmaq üçün. Mənim aralıdır ki, misal üçün, neçə nəfər xilas eləmişsiniz, belə bir şey olar olub? Sayımısız, hansı situasiyalarda özləşmişsiniz? Xilas eləmiş, xilas elədiyimizlər də olub, xilas elədiyimlərimiz olub. Bir də ən çox da meydlə, meyd çıxarmışıq. Təəssüf ki, bu artıq sorun. Yəni, belə deyək, axtarış prosesi əsasında, yəni biz axtarış zərərçəkəni tapıb təhvil verənə qədər eyni zamanda bizim xilas edicilər həm iki işi görürlər, həm batan şəxsləri xilas ediblər. Olur ən çox Şivalan Mərdəkən tərəfi də orada alğan hündürlər çox olur. Biz axtarış prosesini həyata keçirən zaman və görsən yenə kimsə batır. Eyni zamanda axtarış başqa xilas edicilər müdaxilə edib, dərhal onu xilas edirlər, yəni olur belə. Amma təbii ki, biz bunu sayın bilmərik, çünki yetərincə biz xilas edirik, yəni. Sizin işiniz çox vacibdir. Ümumi statistikaya baxsaq, məsələn, 2022-ci ildə bizim xidmət olaraq nəzarət etdiyimiz ərazilərdə 228 nəfər insanı sudan xilas etmişik. Yəni, bu bizim, belə deyək, işimizin uğurudur. Yəni, biz bundan fəxr edirik ki, belə bir işi də görürük. Bəli, 228 nəfər xilas etmişik. Ancaq təəssüflər olsun ki, nəzarətdən kənarda olan ərazilərdə, bəyək qeyd etdiyim kimi, çiməli operatorların nəzarətində olan ərazi və yaxud da ki, icra hakimiyyəti və digər qurumların nəzarətində olan ərazilərdə təhlükəsiz tədbirlər görülmədiyinə görə, hər il olduğu kimi, keçən ildə dəniz kənarında suda boğulma həmin ərazidə fəaliyyət göstərən əgər çimərlik operatoru varsa, o müvafiq olaraq icra hakimiyyəti orqanına müqavilə bağlayır, həmin müqavilə əsasında onun məsuliyyəti yaranır. Orada hansı bir ictimai yaşı obyekt kimi fəaliyyət göstərdiyinə görə dənizdə də təhlükəsiz tədbirlər görməyə borcludur. O müqavilədə də o əks olunub. Azərbaycan Respublikasının digər qanunlarında da, məsəl üçün, Nazirlər Kabinetinin 98-ci il qanunu var, 216 nömrəli qərar. Orada artıq konkret olaraq hansı məsuliyyətlər, kimin hansı məsuliyyəti var. Yəni, bu dostlarımızın gördüyü işləri o özəl bir şirkət olaraq etməlidir. Eyni qaydada orada təhlükəsiz tədbirlər görməlidir ki, vətəndaş suya daxil olarkən boğulma hadisəsindən üzləşə də bilər və yaxud da üzləşməsin. Öncədən də tədbir görə bilər. Məsəl üçün, mən burada gətirmişəm, marifənci lövhələrdən biz istifadə edirik. İndi artıq ayın 15-dən bu lövhələrdən biz istifadə edirək, vətəndaşlar dənizə hələ suya girməmişdən artıq onları biz marifləndirəcəyik ki... Mən bunlara daha çox rast gəlirəm. Məsələn, Çinmək qəti qadağandı plakatından biz dəniz kənarında küləkli havanın küləyin sürəti 10-15 metrə saniyə qalxdıqda artıq dalğanın hündürlüyü dənizdə 2-3 metrə qalxdı. Bu yəqin sizə aiddir, oradan xəbərdarlıq edirsiniz ki, geri qayıdır. Baxın, bu diqqət xilas edici canlıq lövhəsi, bilirsiniz ki, müasir dövrdə bu skuterlərin və digər motorlu motorsuz qayıqların kirayəsi verilir. Bəli, bəli. Baxın, o canlıq, həmin bu dediyimiz sizin əlinizdə olan canlıqdır, bəli. Biz vətəndaşlardan... Bunlar adi insanlar alıb, suya daxil olarkən, skuterdən və digər motorlu qayıqdan istifadə edəndə ondan istifadə etməlidir. Mən fikir vermişəm, skuterlərdən adətən istifadə edəndə bunu mütləq geyinirlər, çünki skuterin sürəti adrenalin elədir ki, bir anlıq insan düşə də bilər. Məsələn, bizim nəzarət etdiyimiz ərazilərdə, dediyim kimi, suda çəkdiyimiz sərhəddən, məsələn, çimərlik ərazisində su nəqliyyat vasitəsinin daxil olması qadağandır. Lotka, qayıq və motorsuz qayıqlar girmək olması ki, vətəndaşa zərər tökülə bilər. Əsas problemlərimizdən biri içkili vəziyyətdə çimmək qadağandır. Yəni, vətəndaşlarımızla fürsətdən istifadə edib, xəbərdarlıq edəcəyik, çimmək üçün spirtli içki qəbul etməyin. Baxın, həmin dediyim məhdudlaşdır şarlar ki, biz həmin 1 metr 75 santı dərinlikdə istifadə edirik. Onu üzüb keçmək olmaz, çünki həmin ərazi həm təhlükəli olur, həm də bizim qayıqlarımız orada xidmət aparırlar. Biz sizə fəaliyyətinizə uğurlar arzu edirik. Çox vacib bir misiyanın daşıyıcılarısınız. Odur ki, ümid edirik ki, sizə müraciət edənlərin sayı az olar. İnşallah. Siz sənə aldı iş başındasınız, amma bu işin təyinatına uyğun məsələlər, hadisələr az olar ki, insan həyatı firavan yaşaya bilsin, insan həyatı
güzel bir təhlükəsiz bir formada istirahat edə bilsin. Sənə halda çox sağ olun, sizə uğurlar arz edirəm. Təşəkkür edirik və bir daha qonaqlarımızı təqdim etmək istəyirəm. Kiçik həcimli gəmiləri nəzarət və sularda xilas etmə dövlət xidmətinin baş məsləhətçisi Müvəssil Allahverziyev, Bakı Dalğıc Axtarış Qrupunun rəisi Elvin Mirzəyev və dalğıclar Asif Quliyev, Emil Məmnadov idilər. Təşəkkür edirik bir daha.